Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ögey ana filmində Solmaz obrazını canlandıran Almaz Məmmədova bugün vəfat edib. Bir az xəbər verir ki, bu barədə Qafqaz İnfo'ya onun yaxınları məlumat verib. Bildirilib ki, Məmmədova 80 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Məmmədova Ögey anadan sonra heç bir filmdə çəkilməyib və həmişə mediyadan uzaq olub.